Gəldik, çatdıq elə dediyimiz Körgöz qəsəbəsinin problemlərinə. Ümumiyyətlə, qəribə adı var bu qəsəbənin. Niyə belə adlandırıblar, məlumatım yoxdur. Yəqin şəraitinə görə. Baxaq, vəziyyət nə yerdədir. Bilmirəm, bu neçənci qəsəbədir Bakı ətrafı ki, eyni problemlə üzləşir vətəndaşlar. İnsanların sayı artır, yaşayış yerləri genişlənir. Xüsusilə də həmişə deyirik, bina evlərində ipoteka ilə ev almaq biraz qəliz olduğundan insanlar daha çox fərdi yaşayış evlərinə üstünlük tuturlar, yer alıb tikmək daha ucuz başa gəlir. Ya da əlində olduqca, məsələn, bir dəfə divarını tikir, bir dəfə üstünü düzəldir, o birisi dəfə içini təmir elətdirir. Ona görə belə mərhələli öz istədiyi kimi düzüb qoşa bildiyindən belə evlərə həvəs göstərir. Amma digər ki, o evlərin tikildiyi ərazilərin əksəriyyətində problemlər də baş alır, gedir. Bir deyil, ki deyil yəni. Baxın, aidiyyatı qurumlar nə? Vədlər verirlər. O yerləri satanda nə vəd vermişlər? Bundan sonrası üçün nə deyirlər? Baxaq. Qaradağ rayonu Körgöz qəsəbəsindəyik. Deyilənə görə bu qəsəbədə problemlər çoxdur. Biz də gəlmişik, çəkəyə göstərək. Burada problem çoxdur, qardaş. Burada yolla işıq sistemi yoxdur, kanalizasiya sistemi yoxdur, zibil qabları yoxdur, palçıqdır, yolla uşaqlar məktəbə gedib gələ bilmirlər. Hamısı qara gündədir, vəziyyət də pisdir, işıq yoxdur. Yəni yollarda yoxdur işıq? Bəli, yollarda yoxdur, qardaşım. Gedə məktəbə uşaqlar gedə bilmirlər. Çoxdan yaşayırsınız burada? Çoxdan yaşayıram. Burada deyirlər də zibildir, kanalizasiyadır. İşıqlar yox küçədə, yollar bərbat haldadır. Bir də ki, bu küçə ətlərin, gecə çıxmaq olmur çölə. Çox buraxıblar başlı-başlı. Bizim uşaqlar məktəbə gedə bilməyir. Məktəbə lotka lazımdır ki, bunlar geçsin, gəlsin. İtlər basın mələ, uşaqlar qorxa məktəbə gedib gələr. Baxın da bir belə evin arasında zibil qabı var. Biraz aşağı düşün, o göllərə baxın. Yayda gör, nə gün də olur buralar. Zibil qabı yoxdur. Bir dənə bu boyda məhlədə bir dənə zibil qabı İlqar əminin önünün yanına qoyublar. Qardaş, bunların hamısı, bax, o göstərdiyim yer var, ha. Oradan, bax, kanalizasiya suyudur, hamısı, bax, bu. Bu ərazi axır. Bu ərazi axır. Qabağını da, bax, görürsən, o turbanın şeyi qoyublar ki, gedib onun altında turbadır, o da qaz turbasıdır. Təhlükəlidir, sürüsə, partlayacaq, burada bir dənə ev salamat tapa bilməyəcəksiniz. Bax, qabağın gəlirlər, şeylərlər, bax, bir dənə kanalizasiya sistemi yoxdur ki, su geçsin kanalizasiya sisteminə. Körgöz qəsəbəsinin mövcud problemlərini aidiyyatı qurumlar da təsdiqləyir. Çatışmayan cəhətlər o qəsəbə ola bilməz ki, orada o yaşayış olan yerdə çətinlik olmaz. Bizim ən əsas ağırlı yerimiz kanalizasiya sisteminin olmaması. Qəsəbədə ömrü boyu demək açıq kanalizasiya olub. Bütün hər görüşlərdə vətəndaşların bu problemi qaldırılır. Kanalizasiyadır, yol problemidir, bir də küçə işıqları. Sözü gedən problemlərin tezliklə həll olunacağı bildirildi. Bu arada bir məqamı da qeyd edək ki, bizim çəklikdən sonra Körgöz qəsəbəsinin Miyo yaşayış massivinin ərazisi mənşə tullantılarından təmizlənərək əlavə konteyner qoyuldu.